Milli Məclisin deputatı Nagif Həmzəyev seçicilərlə növbəti görüşünü keçirib. Görüşdə müxtəlif məsələlərlə bağlı millət vəkilinə müraciət edən vətəndaşların hər biri ətraflı dinlənilib. Əsasən məşğulluq, sosial və tibbi yardımlarla bağlı olan müraciətlər çoxluq təşkil edib. Qeyd olunan məsələlərin həlli üçün millət vəkili aidiyyatı qurumları məlumatlandıracağına və vətəndaşların narahat edən problemlərin aradan qaldırılması istiqamətində köməklik göstərəcəyini qeyd edib. Hörmətli deputatımız Naqif müəllimin qəbulunda oldum. İş üçün, iş istəyir, işlə əlaqədar. Çox səmimi qəbul elədi. Hazırda ehtiyat kadr kimi, dövlət qulluqçu kimi işlə müraciət elədim. Çox sağ olsun, dinlədi məni və ona minnətdarımı bildirdim ki, ehtiyat kadr kimi nəzərə alınacaq və gələcəkdə hansısa bir işlə təmin olacaq.